gördük sizin her birinizi. Space Televiziyasının Qarabağ Azərbaycandır programı bu dəfə Səlyan şəhərindədir. Qəhrəman Səlyanımızda. Gördüyünüz kimi yanımızda qəhrəman oğullarımız var. Bəli, bu oğullar vətən müharibəsinin igidləridir. Biz Space Televiziyası olaraq onların görüşünə gəlmişik. Onların bugün qonağıyıq və elə burada Səlyan şəhərinin girişində bizi qarşıladılar. Allah sizi qorusun. Xoş gəlmişsiniz Darülmümin diyarı Səlyan torpağına. Öz qəhrəmanlığı ilə, igidliyi ilə, şücaəti ilə seçilən Səlyan torpağına qədəmləriniz mübarək olsun. Bugün Səlyan şəhidlərindən biri, cəsur igidimiz Elməddin Qasımov Aqil oğlunun məzarı üstünə gedəcəyik, onu yad edəcəyik, onun qəhrəmanlıq yolunu öyrənəcəyik. Onun qəhrəmanlıq yolunun şahidi olan bu qazilərimizlə görüşəcəyik. Bir daha deyirəm, qədəmləriniz Səlyan torpağına mübarəkdir. Xoş gəlmişsiniz. Təşəkkürümü bildirirəm və biz hər dəfə əziz tamaşaçılarımız Azərbaycanımızın müxtəlif rayonlarına, qəsəbələrinə, kəndlərinə gedəndə, qəhrəman şəhidlərimizin anasının əlindən öpməyə gedəndə yanımızda bax bu igid oğullar olur. Bax bu igid oğullar canı bahasına, qanı bahasına Qarabağ torpaqlarını işğaldan bizə, sizə, bütün Azərbaycanımıza qaytarıblar. Allah sizi qorusun. Allah Azərbaycanımızı qorusun, sizinlə fəxr edirik. Və bildiyim qədərincə bizim burada elə qəhrəman Elməddinimizin müəllimləri var. Xidmət müəllim, siz onun müəllimlərindən biri olmuşsunuz. Biz qəhrəman şəhidimiz Elməddinin evinə gedirik. Səlyan rayonunun Qarabağlı kəndinə. Onun ailəsində olası yox, onun valideyni ilə görüşəcəyik və təəssüratlarımızı döyüşçü yoldaşlarla birlikdə Space kanalında işıqlandıracaq. Səlyan şəhərimizə xoş gəlmişsiniz. Allah qazilərimizə şəfa versin. Allah şəhidlərimizə rəhmət eləsin. Allah millətimizin, dövlətimizin, başda Ali Başkomandanımız İlham Əliyev, onun birinci xanımı Mehriban xanım Əliyevə dərin təşəkkürümüzü bildiririk. Allah hamısının canlarını sağ eləsin. Siz də xoş gəlmişsiniz Səlyan şəhərimizə. Minnətdarım. Çox sağ olun. Siz sağ olun. Siz bizim hər biriniz, bizim fəxrimizsiniz, bizim başımızın tacısınız. Dəyərli ziyalılarımızla hər zaman gəlirik. Bilirsiniz ki, biz Azərbaycanımızın müxtəlif bölgələrində. Bax, Mehriban xanım buradadır. Allah şəhidlərimizə rəhmət eləsin. Qazi balalarımıza, oğullarımıza da Allahdan şəfa diləyirəm. Və bu yolda əziyyəti keçən hər bir kəsə, bax, müəllimlər buradadır. Sonsuz təşəkkürümüzü bildiririk. Var olasınız. Belə, əziz tamaşaçılarımız, hazırda bizim yolumuz, üzü Qarabağlı kəndinədir. Neçə kilometrdir buradan? 20 kilometr. 20 kilometrlik yolumuz var. Gedək. Yolçu yolda gərək. Anamız bizi gözləyir. Anamızın əlindən öpməyə gedirik. Anamızın ziyarətinə gedirik. Qazi qardaşlarımızla bərabər. Diqqət! Üzlən! Hara! Diqqət mərkəzə! Tanrı Türkə yar olsun, edir uğurlar olsun, Tanrı Türkə yar olsun. Yar oldu yollar bana, söylədi dillər bana, duran eller var olsun, düşmanlar kahrolsun, Tanrı Türkə yar olsun. Tamaşaçılarımız, biz gördüyünüz kimi artıq ziyalılarımızla və qəhrəman qazilərimizlə bərabər Səlyanın Qaradağlı kəndinə gəlib çatdıq. Bəli, burada qəhrəman bir oğlumuzun, Elməddinimizin evinə doğru gedirik. Gəlin, qardaşlarımız. Elməddin vətən müharibəsinin igidlərindəndir. Elməddin
Füzuli torpağının işğaldan azad olunması uğrunda canından keçən oğullarımızdandır və Elməddin bizim Füzuli torpağını işğaldan azad olunması uğrunda medalı ilə təltif olunub, vətən uğrunda medalı ilə təltif olunub. Eyni zamanda dəyərli ziyalılarımız Elməddin həm də Azərbaycan bayrağı ordenli bizim şəhidimizdir. Müqəddəs bir evə gedirik, müqəddəs bir ocağa gedirik. Biz hər zaman söyləyirik ki, bizim şəhidlərimizin evi nədir? Bizim üçün müqəddəs ocaqdır. Biz buyuruz ki, şəhid evləri, qazi evləri bizim əbədi and yerimiz olmalıdır, bizim ziyarətgahımız olmalıdır və mən məmnunluq duyuram. Sayılarını saymıram, çünki mən xoşbəxtlik bəxş edəndə və sual qazananda və özümü xoşbəxt sandığım anların hesabını tutmuram. Amma sizin sayənizdə çox sağ olun ki, məni bu şərəfə layiq görürsünüz və mən gəlib şəhid və qazi ailələrinin, valideynlərinin əlindən öpürəm, balaları ilə görüşürəm, tanış olaram və evimizdə də, övladıma da göstərirəm ki, bunlar bizim qəhrəmanlarımızdır və biz çox xoşbəxtdik ki, bir necə deyərlər, ekspertiz olduğu müddətdə bu insanları realda tanıyır. Elməddini şəxsən tanıyan kim var aramızda? Bir yerdə olmuşuq. Xidmət dövrəsində çox nizam-intizamlı, dostcanlı, vətənpərvər, qeyrətli oğlanlarımızdan biridir. Allah bütün cəmi şəhidlərimizə rəhmət eləsin, Allah qazilərimizə şəfa versin, Allah can sağlığı versin, Allah ailələrinə çoxlu səbir versin. Sizə can sağlığı versin. Siz bizim igidlərimizsiniz. 2020-ci ilin 27 sentyabr günü Azərbaycanın hərb tarixinə, o səlnaməyə bir qızıl hərflərlə yazılan gün oldu. Bəli, həmən gün Azərbaycan xalqı Azərbaycan ordusunun arxasında dayanaraq, Ali Baş Komandanın əmrinə əsasən bir nəfər kimi ayağa qalxdı. O barmaqlar birləşdi və bir yumruq oldu. Və o dəmir yumruq Azərbaycanın düşməninin başına bax bu oğulların sayəsində ildırım kimi çatdı. Artıq gəldik çatdıq bizim qeyrətli, cəsur oğlumuz Elməddinin evlərinə. Yar oldu yollar bana, söylədi dillər bana, turan ellər var olsun, düşmanlar kahrolsun, Tanrı Türkə yar olsun. Onlar hər biri Elməddinimizin qardaşlarıdır. Mən o dedim bəlkə Elməddinin şəklini görüb tanıyan, onlar ki, Elməddinlə mən bir yerdə döyüşdə olmuşam. Olanı var. Bax bu oğlan, bax bu qardaşımız Hüseynov Rahim. Elməddinimizlə bir yerdə olmuşam. Allah sizi qorusun. Allah sizi qorusun, Allah sizi var eləsin. Yaxşı ki, varsınız. Azərbaycanın igid oğulları. Allah sizi qorusun. Cəm ordumuzu Allah qorusun. Can sağlığı versin. Biz hər birimiz özümüzə borc bilirik ki, sizin kimi, bax, şəhid analarımızın, qəhrəman oğullarımızın analarının qulluğunda dayanaq, xidmətində dayanaq. Bu bir söz deyil. Bunu biz sözdə demirik, bunu biz əməlimizdə göstərmək istəyirik və... Mən də fəxr eləyirəm ki, Elməddin kimi igidin anasıyam. Elməddinlə mən fəxr eləyirəm, çox fəxr eləyirəm Elməddinlə. Cəmi Elməddin kimi onun timsalında olan bütün şəhidlərlə mən fəxr eləyirəm ki, torpağımızı azad elədilər. Yar oldu yollar bana, söylədi dillər bana. Space televiziyasının Qarabağ Azərbaycandır proqramı qəhrəman şəhidlərimizin evlərində, ocaqlarında, onların anasının ziyarətində olanda mütləq şəkildə bir abadlıq işləri aparırlar. O həyətlərdə ağaclar əkirik, o həyətdə çiçək əkirik, gül əkirik, hər birini şəhidimizin adına əkirik, əziz tamaşaçılarımız. Və bunu etməklə biz, bax, burada bizim məktəblilərimiz var. Səlyanın Qarabağlı kəndinin neçə sali məktəbidir? Təzəkənd İmumi Orta Məktəbinin şagirdlərinə vətənpərvərlik budur.
Vətənpərvərlik bir şəhidinin anasının əlindən öpməkdir. Vətənpərvərlik şəhidin həyətində olub da şəhidin adına bir çiçək, bir gül əkməkdir. Bax, bunu öyrədirik, bunun təbliğatını aparırıq. Və siz icazə versəniz əgər, biz qazilərimizlə bərabər, ziyalılarımızla, müəllimlərimizlə, şagirdlərimizlə bərabər sizin həyətinizdə yaz iməciliyi aparacaq. Aparım, mən icazə verim. Bax, indi oğlumuzun ruhu da buradadır. Valla, onunla... Gözü mənə ayan oldu. Gecə görürəm ki, əlində bir tikə çörəklə gəlir mənə çörək yedizdirir. Bu gecə mənə ayan oldu. Mən gedirəm, onun bağçası var idi, istəyirdi ki, orada ev tiksin. Həmin bağçaya mən gedirəm, keçirəm, görürəm ki, qapı yoxdur keçməyə. Məcbur olub keçirəm ora, o da məni ilə keçir, əlində bir parça çörək. Bana deyilir ki, mama, gəl bu çörəyi sən də yox. Qopardır, qoyur ağzıma, qopardır, qoyur ağzıma. Bu gecə ayan oldu ona. Bu dəqiqə onun ruhu buradadır, Nuranə xan. Çünki onunla döyüşən əskərlər burada, əskər burada, müəllimlər burada. Şəhidlər deyil, şəhidlər, parlaq yanan çıraqlar. Şəhidlər deyil, şəhidlər. Ki, yenə fərəh də yaxşıdır. Çox fərəh idi, qururu da daha çoxdur. Qururu daha çoxdur, çünki əziz tamaşaçılarımız, biz şəhid analarımızın, şəhid bacılarımızın hər zaman yanında olaraq onların həm kədərinə şərik oluruq. Çünki kədəri danışdıqca, bölüşdükcə kədər azalır. Beləncə görəndə elə mənəvi dəstəkdir bizə. Düzdür, amma bu anaların qüruruna qürur çatmaz. Bu anaların qüruru bütün bir Azərbaycan boydadır. O bayraqları qaldırın yuxarı. Bax, bu şəhid analarının qüruru bu Azərbaycan bayraqları qədərdir. Nə qədər ki, o bayraqlarımız Qarabağ torpaqlarında dalğalanır. İşğaldan bu oğulların, Elməddin kimi oğulların azad etdiyi torpaqlarda dalğalanır. Bizim qürurumuzun sayı hesabı yoxdur. Göydə yanan ulduzlar, şəhidlərdir şəhidlər. Düşən axşam sabahlar, şəhidlərdir şəhidlər. Fikir verirəm, qardaş elə ürəklə işləyir, elə yaxşı canfəşanlıqla işləyir. İlxan müəllim mənə dedilər ki, qardaşın vətən müharibəsində ayağının birini itirib. Ayağının birini itirən, bax, bu qazi oğullarımız var, əziz tamaşaçılarımız. Bax, bunlara can qurban. Bu oğullardır, öz canı bahasına Qarabağı bizə qaytaran. Allah səni qorusun. Sən ki, o beli əlinə aldın, bilirəm, canın ağrıyır. Canın ağrıyır, qardaşım. Biz hər zaman hazır oluruz vəziyyətdə. Allah səni qorusun. Həm şəhid Elməddinin bir soğuluyam özümdə. 44 günlük vətən müharibəsinin qazisiyəm. Füzuli, Cəbrayıl, Xocavənd istiqamətində gedən döyüşlərdə iştirak eləmişəm. Şuşa Daşaltı istiqamətində yaralanmışam noyabrın 5-i. Noyabrın 27-sində getmişəm. Öz könlümlə. Könüllü getmişəm. Səlyan torpağının bilirsiniz ki, 60 nəfər qəhrəman oğlu, 60 şəhidi var. 60 cəsur oğlu var və neçə-neçə qazisi var. Əksəriyyəti könüllü gediblər döyüşə. Bəli. Bax, bu oğullar könüllü gediblər. Medallarını demənə. Füzuli, Cəbrayıl, Xocavənd, Şuşa. Şuşa bir də vətən müharibəsinin iştirakçısının medalıdır. Allah səni qorusun. Allah prezidentimizi də qorusun. Qarabağ Azərbaycandır. Hər zaman da hazırıq döyüşə. Hər zaman hazırıq döyüşə. Bəli. Bax, Azərbaycan oğullarının, baxmayaraq ki, onlar bədənlərinin bir hissəsini vətən müharibəsində itiriblər. Yenə də deyir Azərbaycanın başının üstündə qara bulud olarsa, hazırıq. Hər zaman da hazırıq, bəli. Allah sizi qorusun, Allah sizi qorusun. Bu kənddənik. Bəli, bəli, bu kənddənik. Qurbanov Mikayıl Zaroğlu.
Mən əsgər olmuşam. Kəlbəcər uğrunda gedən döyüşlərdə, Murovdağ silsiləsində döyüşlərdə olmuşam. Neçə yaşın vardı? 19. 19 yaşım var idi. Yəni 3 dəfə yaralanmışam özüm. 2 dəfə yaralanıb qayıtmışam döyüş bölgəsinə. 3-cü səfər yaralandım, icazə vermədilər. Yəni istədim getməyə icazə vermədilər. Birinci dəfə ayın neçəsi yaralanıb yenidən qayıtmışam? Ayın 30-u. Sentyabrın 30-u. Yaralanıb qayıtdım. Bəli. 3-cü gün döyüşüm. Yaralandım. Elə bir ki, 2 qəlpə girmişdi qoluma. Düşdüm aşağı, düzəltdilər elə bir ki, ona ilk tibbi yardımı göstərdilər. Yəni, öz könlü şəkildə dedim ki, qalxmaq istəyəm. Yəni, mənim döyüş yoldaşlarım oradadır, hamısı qalıb orada. Yəni, getdim bir dəfə də, getdim onda ayağımdan bir də yaralandım. Ayağıma qəlpə girdi, qayıtdım. Qayıdanda yenə eyni şəkildə, yəni, İkinci səfər biraz çətin oldu qayıtmağım, icazə vermirdilər, yəni qayıtdım. Öz istəyinlə qayıtdım? Bəli, öz istəyinlə qayıtdım. Üçüncü səfər ama, yəni belə deyib, sığınacaq deyilən bir şey var. Onun içində mən 21 nəfər idim. 21 nəfərdən 6 nəfər yaralı olaraq qayıtdı. Qalanlar əsgər yoldaşlarımız şəhid oldu orada. Yəni mənim bir şəhid yoldaşım da var, Behbudu Behbudu Rubailoğlu. Özü Bərdə rayonunda yaşayır, Mustafa Ağalı kəndində. Yəni bir ildir bir yerdə xidmət edirdi. Yəni, şəhid olmağa mənə təsir edir. Hər dəfə danışanda bilmirəm, sizi sevirəm, siz təsir edir. Yəni. Allah rəhmət etsin. Qarabağ Azərbaycandır. Qazi qardaşım demişdən nə vaxt olsa yenə hazır. Qarabağ həm Azərbaycandır, həm də Qarabağ sizsiniz. Sizsiniz, düzdür? İntizar xanım. Space kanalının rəhbərinə təşəkkürümü bildirmək istəyirəm ki, bizə bu şəraiti yaradıblar. Sizə də Allah güc versin ki, bu Qarabağ Azərbaycan layihəsində sizə uğurlar arzulayıram. Qazilərimizə də can sağlığı arzulayıram. Möhtərəm prezidentimizin sayəsində, Ali Baş Komandamızın sayəsində, böyük sərkərdərimizin sayəsində və şəhidlərimizin sayəsində, bir də bu igid oğlanların sayəsində biz 44 günlük müharibədə onlar öz qanlarından, canlarından keçdilər. O torpağın 30 illik bizim həsrətdə olan torpaqlarımızı bizə qaytardılar. Zəfəri qazandırdılar. Bugün biz bir bayram keçirdəndə zəfər bayramı keçirdik. Alnı açıq yaşayırıq o hissləri. Biz ona görə canlarımızla, başlarımızla biz onlara borçluyuq. Allah onları, nə bilim, qəni-qəni rəhmət eləsin. Onlar onsa ölmür. Şəhidlər heç bir zaman ölməyib. Nə qədər həyat var. Onlar öz qanlarından tarix yazdılar. Bizləri səsləyir torpaqlarımız, bizləri səsləyir torpaqlarımız. Qəhrəman şəhidlərimizin həyətində o iməciliyi, o abadlığı edəndən sonra analarımız öz əlləri ilə bizim bax bu qazi oğullarımıza çay dəmləyirlər. Mən elə bilirəm ki, onu o qədər ürəklə edirsiniz ki, o qədər həvəslə edirsiniz ki, bugün çünki bura gələn oğulların hər biri elmədinin bir parçasıdır. Çünki biz deyirik ki, qazilərimiz şəhid oğullarımızın şahid qardaşlarıdır. Belə bir deyim var ana, şəhidlər ölməzdilər, ölməzi ağlamazlar. Şəhidlik elə bir zirvədir ki, o zirviyə ucalmaq, o zirviyə yüksəlmək hər oğula qismət olası deyil. Şəhidlik torpağın hər daşını vətən edən, bayraq üçün, millət üçün, dövlət üçün, vətən üçün, ana üçün, canından keçməyə hazır olan igidlərimizdir. O bayraq üçün getdi Elməddin. Bayraq uğrunda getdi. Bayrağa bükülüb sənin evinə döndü. Nə qədər Azərbaycan, nə qədər bu millət var, nə qədər üç rəngli bayrağımız yaşayır, Elməddin kimi oğullarımız da yaşayır. Darülmömin diyarı Salyan torpağı Elməddin kimi 60 oğul itirib 44 gün müharibədə. 60 nəfər oğlumuz şəhid olub. Onun içərisində mayor, kapitan, polkovnik, əsgər, neçə-neçə dəyərli oğullar. Hər biri bir evə yaraşıq, bir elə yaraşıq oğullar. Azərbaycan, bu millətin anasıdır, canım onun fədasıdır. Azərbaycanın çox gözəl dəyərləri var. Biz böyüyümüzə hörmət edən, biz böyüyümüzün məsləhətini eşidən, biz ağbirçəyimizə hörmət edən, bizlər belə bilirik ki, müəllim, evdə əgər böyük varsa, ağbirçək varsa, o evin ruzu bərəkəti elə var. Yanımda qəhrəman oğlumuzun nənəsi əyləşir. Gözəl nənəmiz.
Allah sizi korusun. Bak, sizin neslinizdir, sizin soyadınızdır ki, o oğullar getdilər, qanı bahasına o torpaqları 30 ildən sonra Azərbaycan xalqına qaytardılar. Gözəl nənəm, bu dəqiqə bizim işğaldan azad olmuş torpaqlarımızı, sərhədlərimizi qoruyan əskərlərimiz var. Hə, Mehriban xanım? 18 yaşlı, 19 yaşlı, 20 yaşlı əskərlərimiz var. Mən istəyirəm ki, bu müqəddəs günlərdir, Ramazan günləridir. Allah qorusun. Bu gözəl günlərdə bir əlin açasan Allaha, o balalarımıza dua eləyəsən. Allah qorusun, gündə elə əlim açıb deyirəm, Allah qorusun, Allah özü qorusun. Sağ salamat gedib. Əskərliklərin çəksinlər, gəlsinlər ataların, anaların üstünə. Allah hamıya şükür. Kəndimizin fəxri oğludur. Elməddin adıyla bu ocağı uzatdı. Elməddin vətənin sevən, zəhməti sevən, torpağı sevən bir şagird olub. Mən onu şəxs tanıyıram, müəllim olub, dərs demişik. Elməddin kimi oğlanlar bizim şagirdlərimiz bir örnəkdir. Bizim gənclərimiz, gələcək nəsillərimiz, gələcək nəsillər onlar üçün bir örnəkdir. Və onların adını yaşatmaq və uca etmək və digər gənclərin rolu borcudur. Cəsur oğullarımızın hər biri haqqında dastan yazılasıdır. Həqiqətən onlar yaşlarına baxırsınız, əziz tamaşaçılarımız. 19 yaş, 20 yaş, 21 yaş. Bəzən fikirləşərik ki, müəllim, bu yaşda necə gedib qəhrəmanlıq eləmək olar? Düzdür, bizim qəhrəmanlıq tariximiz Səfəvilərdən üzübəri gəlir. 15 yaşında Şah İsmail taxta çıxmışdı. Demək ki, yenimiz budur, Türkün qanı budur, Türkün oğulları istənilən an, əgər düşmən qapıya dayanarsa, şir birəhli olmağa hər an hazırdılar ki, Elməddin kimi oğullarımız, bax elə Hüseyin kimi oğullarımız o qəhrəmanlığı göstərdi. Bugün Hüseyinin yaxasında baxın, neçə medalı var? 3 medal. 3. Bir-bir deyil. Suqovçunun azad olunmasına görə cəsur döyükçü və də vətən müharibəsi iştirakçımız alır. Allah sizi qorusun. Çox sağ ol. Hər biri qan bahasına alınır bu medallar. Və üzümü burada dayanan gənclərə tuturam. Gənclərimizin borcu, vəzifəsi ondan ibarət ki, heç zaman şəhidlərimizi unutmayaq, unutturmayaq. Bizim borcumuz odur ki, gələcək nəsillərə Elməddin kimi oğulların həyat yolunu nümunə göstərək. Vətənpərvərlik tərbiyəsində o uşaqları daim öyrədək ki, bax, gələcəyinə belə bir oğul olmaq lazımdır, belə oğullardan olmaq lazımdır. Bugün Elməddin ruhu şaddır. Bəli. Ona görə ki, qanı yerdə qalmadı. 44 günlük müharibənin nəticəsi olaraq Azərbaycan 30 illik tarixdə, 200 illik tarixdə elə bir dövlət yoxdur ki, itirdiyi torpağı geri qaytarsın. Amma Azərbaycan qaytardı. İgid oğulları ilə qaytardı. Xalqın ordu və rəhbərlə birliyi nəticəsində qaytardı. Ali baş komandanımızın rəhbərliyi ilə, zamanı qabaqlamaq siyasəti ilə qaytardı. Buna görə prezidentimə minnətdaram. Xalqıma minnətdaram. Orduma minnətdaram. Şəhidimin qarşısında baş əyirəm. Onun anasının əllərindən öpürəm. Yiğitlərimizi, bu yeni yetmələrimizi böyüdən, onlara vətən sevgisini aşılayan siz müəllimlərsiz. Evdə Elməddinin anası, məktəbdə siz olmuşsunuz. Çünki Azərbaycanı, bayrağı sevdirən həm valideyndir, həm də müəllimlərdir. Eşq olsun bizim müəllimlərimizə, Azərbaycan təhsilinə, Azərbaycan müəllimlərinə, doğrudan da övladlarımızı bu 30 il boyunca müəllimlərimiz Qarabağ sevgisi ilə böyütdü. Vətən sevgisi ilə böyütdü. Bugün bu oğullar o bayraqları əllərində necə şərəflə daşıyırlar Elməddin kimi oğulların sayəsində. Qasımov Elməddin mənimlə hərbi xidmət yolları bir olub. İgid, cəsur, mərd, vətənə sadiqli oğullardan biri olub. Döyüşkən, cəsur. Onun da sayəsində, onun da timsalında bütün Azərbaycan oğulları hamısı. Onunla böyük bir ağır döyüşlərdə, təlimlərdə olmuşuq. 3 ay ilə bir ki, bir yerdə olmuşam mən Qasımov Elməddinlə. Həm özü mənim sinif yoldaşımdır, Qasımov Elməddin. Bu kənddə oxumusunuz sizə? Bəli, bəli. Ana, başı adınərəm. Allah canınızı sağ eləsin. Əllərizdən öpürəm. Allah şəhidin anların qarşısında baş əyirəm. Gəl ananın yanında otur, gəl. Gəl ananın yanında otur. Analar oğulları ilə bir cəhbədə döyüşən igidlərdən o oğullarının ətrini alırlar. Bəli, ondan ilham alırlar. Biz ona görə hər zaman söyləyirik ki, əziz tamaşaçılarımız, bu qazi oğullarımızı çox vaxt görürsünüz də şəhid anaların yanında. Bilirsiniz onun mənası nədir?
O oğullar sanki özlerinin varlığı ile ana, senin oğlun senin yanındadır. Bəzən dilleriyle deyilmeseler de, güzel anam, yanında oturmağıyla onu sənə demək istəyir. Bax, o sənin yanında gəlir oturursa, Elmədinin ruhu şad olur. Mən bu paltarı görəndə istər istəməz özümlə büyüklaşır. O qədər mən ürəkdən istəyirəm uşağı. Elə bilirəm ki, öz canımdan, öz qanımdan gələn bir baladır. Nəsə bu paltarı uşaqları görəndə mən özümü saxlaya bilmirəm. Hərbi geyimi görəndə mənim ağlım söz kəsəndən, mən bu hərbi geyimi görəm uşaqları, nə bilim, canımdan artıq istəyirəm. Özündən açılır diyor. Nə də ki, mən şəhid adı eşitəndə, o qədər mən nə tərdiyim, ağlayırdım, o qədər ağlayırdım ki, mən şəhid adı eşitəndə. Deyirdim, ilah bəlvərdikər, ay Allah, onlar necə şəhid oldu, analar necə dözür onun. Ancaq ki, baxıram ki, ana dözür. Ana uşağının şəhidliyinə fəxr edir ki, yenə balam uca məqamdadır, şəhiddir. Düzdür, düzdür. Elə bir məqamdadır ki, o məqama ucalmaq üçün. Buradakı bilirəm ki, masanın ətrafında əyləşən qazilərin hər biri onu arzulayır. Düşməni əzir əskər, vətənə tələsir əskər. Şılıyıb üstünə şir kimi, nəfəsin kəsir əskər. Hər biri o üç rəngli bayrağımızı necə ki hər birinizin geyiminin, o hərbi geyiminin özdə ürəyinizin üstündəki küküb aparmışdınız. Hər biri istəyirdi ki bir o kənd kənd, qəsəbə qəsəbə işğaldan azad etdikləri yerlərə gedəndə o bayrağı özləri sarsınlar ora. Bax bu qardaşların arzusu oydu. Bir də hər biri istəyirdi ki o müqəddəs şəhidlik məqamına ucala bilsinlər. Sizin özünüz də canlı şəhidlərsiniz. Qasım Əhmədli mənə demək olar çox istiqamətlərə getdik. Füzuli istiqamətində Qızılqay, bəli, Çinçinə döyüşdük. Sentyabr 27-ci girdi döyüşə. İlk gündən. İlk gündən bir yerdə döyüşmüşük. Ta ki 26-cı bir gecəsi biz getdik. Biz kəşfiyyat qrupunda olmuşuq, dəstə qrupda. Əhmədli yəqin can yandıran bir döyüşçü olub. Həqiqətən yəni ki o kimi mən İki çox adam görmədim. Elmədin iki postu təkliyinə götürüb, istiqaməti girib. O gördüyünüz şəkildə istiqaməti özü götürüb o postu. Anamın əlindən öpərəm, Allah hamıya var eləsin. Elmədin tam başqa iki olub. Yəni, o insan gördüyü necə deyim, bilir. Çox şey deyim, sənə deyim, necə deyim. Hərbi sirlərdir. Onları biz də istəyirik ki, danışmayasınız. Çox hərbi sirlər var. Çox təşəkkür edirəm. Azacıq da olsa məlumat verdiyinə görə. Burada əyləşən oğulların hər biri Elməddinlə bir cəhbədə döyüşən oğullardır. Füzuli istiqamətində gedən döyüşlərdə Səlyan torpağının cəsur, igid döyüşən qaziləridir. Bax, burada əyləşən oğullarımız və hər birimiz bilirik ki, vətən müharibəsi sentyabrın 27-sində başlayanda ilk həmləmiz bizim o təxribatçılarla, o uşaq qatilləri ilə, o bizim düşmənlərimiz olan ermənilərə qarşı olan, onların təxribatına qarşı olan Azərbaycan ordusu ki, ayağa qalxdı Ali Baş Komandanın bir əmri ilə. Bax, o bizim ən çətin döyüşlərimiz idi. İlk günlər bizim ən çətin döyüşlərimiz idi və müəllim ilk gündən Azərbaycan ordusunun ilk uğurları, torpaqlarımızın ilk azad olunmasına başlamağı bütünlükdə xalqımızı qələbəyə inam yaratdı, ruhlandırdı. Biz o gün, sentyabr ayının 27-si başlayan gündən artıq qələbə əzmi ilə bunun qısa bir zamanda bitəcəyi və Azərbaycan xalqının bu haqq savaşında qalib olacağını gözləyirdik. Düzdür, Elxan müəllim? Elmətin tekstin balavuz deyil ki, bütün Azərbaycan balasıdır və onun simasında bütün qazilər və şəhidlərimiz, bugünləri bax bizim müharibə şahçı olan qardaşlarımız, təbii ki, Allah qara buludları üstümüzdən əsirgəsin inşallah, amin, bu Ramazan ayında, amma yenə də hazırdılar. Yenə də Nuranə xan buyurdu ki, Nuranə Gülər ki, gənclərimiz onlara baxıb örnək alırlar özlərinə. Ki, Azərbaycan Teleməkanında Space Servisinə təşəkkür bildirirəm ki, yəni üzgörənliyi olmasa həmişə deyirəm ki, hər həftə mütəmadi olaraq qazi, şəhid, əskər ailələrində, veteranların ailəsində, nəinki 2-ci Qarabağ müharibəsi, 1-ci Qarabağ müharibəsi qazilərinin, ailələrinin hüzurunda olur Nuranə xan və bizi də dəvət edir. Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Xoşbəxtəm ki, Azərbaycanlıyam və Azərbaycanın belə gözəl bağları var. Və inanıram ki, mənim doğulum olan sıralarına qatılacaq vaxtı çatanda inşallah. Nə etsək belə onların borcunu yerinə yetirə bilmərik. Biz bugün azadıqsa, suvereniksə, biz bugün başımızı dik tutub gəziriksə, məhz həmin şəhidlərimizin
qanı bahasına, canı bahasına əldə olunmuş azadlığı yəni qoruyub saxlamağa hazır olmalıyıq. Mən öz şagirdlərimə, bir müəllimə olaraq həmişə bunu tövsiyə edirəm ki, çalışın, uşaqlar vətənpərvər ruhunda sona qədər addımlayın, Azərbaycanı sona qədər qoruyub saxlayın. Çünki Ali Baş Komandanımızın şuarı bizim məktəbin ən böyük birinci şuarıdır. Qarabağ Azərbaycandır, yaşasın Azərbaycan. Yəni, uşaqlar, heç bir zaman unutmaq lazım deyil. Şəhid analarımızın əlindən öpürəm. Şəhid analarımız həmişə bizim ziyarətgahımızın, ocağımızın baş tacıdır. Zəfər çaldıq, qalib olduq. Tarix yazdıq 44 günə. Qürur duyuram ki, Azərbaycanın belə qeyrətli oğlanları var. Qeyrətli, güclü oğlanları var. Ordumuz çox güclüdür. Bəli, mən fəxr edirəm ki, mən Azərbaycanlıyam. Mən fəxr edirəm ki, mənim güclü prezidentim var. Güclü əskərlərimiz var. Güclü hərbiçilərimiz var. Biz onlara canla borcluyuq hamımız. Bütün şəhid analarının qarşısında, analarının, atalarının, valideynlərin ümumiyyətcə baş əyirəm. Biz büyünləri Salyan rayonunun Qarabağlı kəndindəyik. Ana, əlinizdən öpürəm. Elmədini siz böyüdübsiniz. Allah sizə o qədər can sağlığı versin ki, siz elə qeyrətli oğulun anasısınız. Siz heç vaxt başınızı əyməyin. Siz dik tutun ki, elə qeyrətli oğul böyüdübsiniz. Vətən uğrunda o torpaqlarımızı azad edib, bayrağa bürünür gəlib sizin evinizə. Azadlığı yaşayaram, Qarabağda məğrur durur. Bugün biz bu cür şəhid ailəsinin qapısında ziyarətə gəlmişik. Şəhidlərimizin bizə əmanəti olan şəhid analarımızı, anamızı görməyə gəlmişik. Sizin qarşınızda baş əyirəm, sizə səbir diləyirəm. Şəhidlərimizin ruhu şad olsun. Qazilərimiz bizimlədir. Allah onlara can sağlığı versin, Allah şəfa versin, güc-qüvvət versin. Sizlər də var olun. Gürur vericidir. Elməddin balamızın yerini doldura bilməsələrdir bu qardaşlarımız. Deyirsiniz ki, bax, yaralı qardaşımız bir ayağını itirib. Və Elməddinin boşluğunu doldura bilməsə də anamıza həyan olmağa gəlir. Və siz deyirsiniz ki, məktəb direktorumuz xanım buyurdu ki, belə uşaqlar milli vətənbərvəri ruhunda böyüyürlər. Hər şey ailədən başlayır. Sonra məktəbə gedir, sonra məktəbdə necə davam edirsə. Bax, yanında yanan bu insan mənim yaxın dostumun qohumudur, heç bilmirdim. Təsadüfən burada görüşdük. Bu, qazimizin Hüseyindir. Atası da döyüşüb. Yəni, uşaq ailədə nəyi görürsə, yəni, mənə yaşlı olmasına baxmaq atasının, eyni təvəllüddənik, amma o da döyüşüb və dəbii ki, inanıram ki, bu uşaqlar evlərində, ailələrində, atasından, anasından necə nəyə görürlərsə, onu götürürlər. Sorursaq, əksəriyyətinin babası, bəli, babası, atası, əmisi, dayısı və təbii ki, gözəl örnəyə götürür. Allah onlara dəyməsin, yenə deyirəm, Elməddin balamızı əvəz edə bilməsəydi, heç olmasa bir günlük anamız buyurdu ki, əgər siz onun çayından içirsiniz, elə biləm ki, Elməddin içir. Müharibə mənə bir şey öyrətdi ki, vətən uğrunda İki şərəfli yol var. Bir vətən üçün şəhid olmaq, bir vətən üçün sağ qalmaq. Bizim anamız ona görə qürurlanadı ki, onun bir oğlu şəhid oldu, bir oğlu salamat qayıtdı. Ona görə anamız həqiqətən də əllərindən öpməsən aldı. Allah bütün şəhid analarını qorusun, şəhid atalarına can sağlığı versin. Aqil əmi cəmi 37 gün dözə bildi Elməddinin ayrılığına. Allah onun da məkanını cənnət eləsin. Gənc yaşlarından zəhmətlə, zillətlə böyütdü balaların. Özü də neçə illər toylarda ticarətlə məşğul idi. Allah onu da qəbrinin nurla doldursun, məkanı cənnət olsun. Bir daha əlinizdən öpürük. Sizə təşəkkürünüzü bildirir ki, gəlirsiniz. Biz Səlyan cəmatı hamısı tanıyır bütün şəhərlərimizi. Bütün şəhərlərin hamısını bizə bir-bir. Amma bütün Azərbaycanı tanıtmaq sizin işinizdir. Siz də gəlirsiniz Nurhanə xanım. Başda da siz olmaqla Space TV-nin rəhbərliyinə. Bəli, bütün dəyərli qonaqlarımıza çox sağ olun deyirik ki, gəlirsiniz, iştirak edirsiniz, tanıdırsınız. Əziz tamaşaçılarımız, elə bilirsiniz biz burada nəsə iş gördük? Yox, qətiyyən, iş falan görməmişik. Rəmzi məna daşıyır. Biz sadəcə olaraq istəyirik ki, ananın bircə saat da olsun, könlünü xoş edək.
Ananın üzü gülsün, ananın süfrəsinin başında əyləşək, biraz söhbət edək, biraz oğullarının, mən niyə oğulların deyirəm, yəni təkcə Elməddindən deyil, Elməddin kimi döyüşən, bax bu oğullar, hər birisinin oğlumuzdur. Onların qəhrəmanlığından danışaq, ana biraz da qürurlansın, biraz da qürurlansın, biz də onun sevinən gözlərinə baxaq, biz də sevinək. Çox sağ olun, Allah canınızı sağ eləsin. Mən fəxr eləyirəm ki, mən qəhrəman Elməddinin, balamın anasıyam, mən Elməddinlə fəxr eləyirəm. Allah şəhidlərimizin yerini cənnət məqamlarını uca eləsin, qazılarımıza can sağlığı versin, ordumuza güc qüvvə versin, Ali Baş Komandamıza Allah canı sağ eləsin, gücün qüvvəsin bol eləsin. Fikir verin, hələ iki qəhrəman oğul da böyüdür bu ana. Elməddinin atası, qardaşımız söylədi, 37 gün Elməddinin dözdü, bəli, amma anamız tək döyür, iki iqid qəhrəman, oğul böyüdür. Mən inanın ki, bax, indi gənc də anamız, hər kəs, bax, bu qazi qardaşlarımız, balalarımız əyləşərkən o qədər belə canfəşanlıqla açdığı o süfrədə, yəni həm də bayram ərəfəsindəyik, hər kəsə sanki deyir, öz oğlumu, ruhu buradadır. Yəni, hər kəsi süfrə başına da çox ürəklə qarşıladı. Biz azərbaycanlılar evlatlarımıza düzgün tərbiyə vermişik. Bax, bu anamız, anamızın, analarımızın verdiyi tərbiyə, müəllimlərimizin, burada müəllimlər nə gözəl oldu. Həmin müəllimlər burada iştirak elədi. Həyatda candan şirin deyil, nə var? Şirin candan keçdi vətən üçün onlar. Əlbət yaşayacaq belə oğullar. Adın tarixlərə yazdı şəhidlər. Haqqın dərgahına yazdı şəhidlər. Vətənin köməyə ehtiyacında getdilər imdat atar ayağında. Qanlarını töktülər torpaq uğruna. Adın tarixlərə yazdı şəhidlər. Haqqın dərgahına qalxdı şəhidlər. Eşq olsun, eşq olsun. Vətənim Azərbaycandır. O ürəkdir, o candır. Bütün dünya eşitsin. Qarabağ Azərbaycandır.